İlk mən sizin fikrinizcə sülh yaxın zamanda mümkündürmü? Hər iki tərəfin bir-birinə qarşı çox maksimalist tələbləri var və bu tələbləri gün-gündən sərtləşdirirlər, onun ifadə formasını sərtləşdirirlər. Amma dünyaya bu müharibədə sülh lazımdır. Ona görə ki, Aydın müəllim söylədiyi kimi, əgər bu mövsümdə Ukrayna taxılı əkməsə, Rusiya taxılı embargo altına düşsə, bu dünyada yenidən taxılın qiymətinin qalxmağı olacaq. Avropada qazın qiymətindən danışacağıq, dünyada neftin qiymətindən danışacağıq. Yəni, dünyanın inkişafı, insanlığın rifahı baxımından ciddi problemdir bu müharibə. Bəs sülhə gələmək olarmı? Bunlardan sıralara. Ciddi problemdir. O, bir Alman sənayeçi və maliyyəçisi vardı ötən əsrin əvvəllərində. Krupp. Məşhur bir korporasiyadır. Krupp Tissen zavodları 2. Dünya müharibəsində Almaniyanın əsas silah istehsalçısı. Həm onun bir sözü var. Deyir ki, müharibə əlbəttə çox dəhşətli bir şeydir. Amma müharibə dəhşətli dərəcədə gəlirli bir şeydir. Yəni, burada daha çox itkilərdən danışırlar. Amma orada çox böyük gəlirlər də əldə edilir. Yəni, dünya, yəni qərb hər kim deyirsizsə, oradan həm indi qazanılıqları var, həm də sonradan. Orada bərpa işləri, sonra Ukrayna ona verilən pulları necə qaytaracaq, necə, nə ilə qaytaracaq, onların hamısı hesaba alınır. Ona görə bu dünya müharibəni dayandırmaq istəyir və yaxud sülh istəyir deyə, bu sözdə hə, çox şey istəyə bilərsiniz, amma necə bir sülh olacaq o? Daha kiçik bir miqyas özümüzdə görmədikmi? Bizə nə deyirdilər? Barışın, danışığa gedin, kompromis əldə edin. Necə yəni? Sən torpağın işğalını olunub. İşğalçıya bir söz demirlər, onu cəzalandırmırlar. Mənə də deyirlər ki, barış kompromisə get. İndi Ukrayna tam anlamda bizim 30 il bundan əvvəl və yaxud bu 30 il ərzində olduğumuz durumda deyil. Amma ona da belə söz, buna da o sözü deyilənlər var. Macron da deyib, ona Scholz da deyib ki, dayandırın, bəsdir, oturun, danışın. Və Ukrayna mən burada tam haqlı sayıram. Nə, kimlə danışasın, nə haqda danışasın? Deyir ki, danışmalı bir şey yoxdur axı. Çıx ərazi torpağımdan, sonra danışaq. Və yaxud müharibə gedə-gedə, bizim prezident nə deyirdi? Deyin ki, nə vaxt çıxırsınız torpağımızdan, mən bugün müharibəni dayandırıram. Qrafik verin. Yəni, söhbət ancaq belə ola bilər. Ona görə mən Ukraynanı tam haqlı sayıram və Qərbdə və yaxud dünyanın başqa Ukraynanı dəstəkləyən yerlərdə də bununla bağlı anlayış var. O ayrı məsələ ki, hə, Rusiyanın ümidləri nədə idi ki, Avropa qışda donacaq, donmadı. Əksinə, qazın qiymətləri düşüşdədir və artıq alternativ yollar da tapıldı. Özellik, Azərbaycan da bu mənada çox önəmli bir pay aldı, rolu gücləndi. Hə, amma orada başqa imkanlar da var, heç şübhəsiz ki, elektrik kəsilmədi, Avropa şəhərləri gecələr ışıq içindədirlər. Yəni, ayrı-ayrı yerlərdə böhranlı şeylər var, əlbəttə ki. Amma Rusiyanın o ümidi ki, Avropanı çökdürəcək, Avropaya enerji böhranı yaşatdıracaq, o olmadı. Rusiyanın əsas silahı buydu ki, əsas ümidi buna idi ki, qış bütün Rus kanallarında gedən təbliğat da buydu. Ya, görəcəyik, o qış gəlsin, qışdan sonra filan, qışın ortası da artıq, birazdan yaz gələcək, artıq qışın ən şeyləri keçdi. Yəni, o baxımdan bu taxıl dediniz orada hələ günə baxan da var. Yəni, o baxımdan çox şeyi sadalamaq olar ki, nələr itirir dünya bazarı. Amma qazandıqları da çoxdur. Yəni, o baxımdan gələcək üçün geostrateji fürsətlərin, yeni geostrateji fürsətlərin açılması baxımdan bu müharibədən faydalananlar çoxdur. İndi təbii ki, adam üzülür o qədər insanların ölümünə. Amma bu, sinik bir hesablamadır. Ona görə mən Ukraynanın bu mənada tam haqlı sayıram. Mən saymağımla deyil, Ukrayna faktı olaraq sayıram. Fakt belədir. Hə. Yəni, və əsas burada söz sahibi Ukrayna. Və əgər Ukrayna bütün bu itkilərə baxmayaraq hələ savaşır, Ukrayna savaşmağa davam edəcək. Çünki sülh, yenə deyirəm, müharibənin olmaması kimi, yəni müharibənin yoxluğu kimi, o sülh kimi Ukraynaya lazım, necə ki bizə lazım deyildi. Yəni, sülhdən əlavə bir ədalət də olmalıdır. Sülh öz-özlüyündə arzulanan bir şeydir, amma yetərli deyil. Sülhə gəlin, sabahdan barışaq. Hansı əsaslardan barışaq? Hansı şərtlərdə barışaq? Barışıb neyin? Yəni, girmirsən mənim torbağımı, işğal eləməsin. Bu qədər cinayətlər cəzasız mı qalsın? Yəni, aydın məsələdir ki, bu... Sülh yaxın perspektivdə görülmək. Yaxud gözlədiyi şəkildə heç olmayacaq.
Başka çevrelerinde ümit ettiği şekildeki yaxşı dayandırın, hara kadar tutulub tutulub, bundan sonra danışıq yolu ile Rus oradan çıksın. Buna da çıksın, buna da, erməni çıxaydı da. Buna da güman ki Ukrayna razı olmayacak.